Azərbaycan Dövlət Neft Şirkətinin Müşahidə Şurasının iclası keçirilib. İclasda çıxış edən Müşahidə Şurasının sədri Mikayıl Cabbarov vurğulayıb ki, dövlət başçısının tapşırıqlarına uyğun olaraq, Şura şirkətin funksionallığını daha da artırmaq istiqamətində fəaliyyət göstərir. Qabaqcıl təcrübə və idarə etmə tələbləri çərçivəsində şirkətin fəaliyyətinin səmərəlliyinin yüksəldilməsi, idarə olunmasının müasir korporativ idarə etmə standartları nəzərə alınmaqla təkmilləşdirilməsi üçün şirkətin idarə heyəti ilə əməkdaşlıq müstəvisində müvafiq addımlar atır. Toplantıda SOKAR'ın prezidenti Rövnəq Abdullayev və idarə heyətinin üzvləri şirkətin 2020-ci il üzrə audit olunmamış, konsolide edilmiş maliyyə nəticələrini təqdim ediblər. Müşahidə Şurası ölkə prezidentinin Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin idarə edilməsinin təkmilləşdirilməsinə dair tədbirlər haqqında 23 yanvar 2021-ci il tarixli fərmanına əsasən yaradılıb.